Son zamanlar rəssamlar yaradıcılığında yeniliklər edərək əsərlərini yalnız tablolarda deyil, divarlarda da çəkərək nümayiş etdirirlər. Belə rəssamlardan biri də Yəmən Həşimovadır. O, Xarici Dillər Universitetinin Filologiya Fakültəsinin bakalavr, daha sonra Sənaye İnstitutunun biznesin təşkili və idarə edilməsi üzrə magistr pilləsini bitirib. Rəssamlıq təhsili olmasa da, həvəskar şəkildə başladığı bu sənəti peşəsinə çevirib. 6 ildir ki, divar rəsimləri ilə məşğulam. Düzdür, təhsilim bu sahədə olmasa da, müəyyən ildən sonra başa düşdüm ki, mən özümü rəsimdə daha çox tapıram, boyalarla daha yaxşı hiss edirəm özümü. Ona görə professional rəssamlardan dərs almağa başladım. Hazırda Yəmən təhsil aldığı sahə üzrə fəaliyyət göstərir. Uşaqlıqdan həvəsi olduğu rəssamlığı da peşəkar səviyyəyə yüksəldərək biznesə çevirib. İlk sifarişi də elə çalışdığı yerdən gəlib. Tam başqa sahədə çalışırdım. Onlar bilirdilər rəsimlə məşğulam və bir gün mənə təklif edilər ki, bəlkə divar rəsmimizi sən çəkəsən. Bu mənim üçün böyük bir şans idi. Yəni, ilk divar rəsmim idi. Kətan üzərində, taxta üzərində rəsimlər çəkirdim, amma divar üstündə heç təcrübəm yox idi. Bir rəssam dostum mənə kömək elədi, uzaqdan da olsa kölgəni belə ver, işığı belə ver. Çünki həqiqətən böyük bir divar idi, haradasa 10 kvadrat metrlik bir divar idi və mənim üçün bu çox həyəcanlı idi. Həm yaxşı tərəfdən, həm pis tərəfdən bacaracaqmı, edə biləcəmmi, bilməyəcəmmi, bunlar mənə düşündürürdü. Amma həqiqətən də çox qəşəng bir iş alındı. Bakının təsviri idi, yəni ilk böyük işim idi. Yəmən deyir ki, ilk işinin uğuru onun sifarişlərinin də sayını artırıb. Əsasən, yazılar çox olur, misal üçün, ofis yerlərində, misal üçün, motivasiya tipli bir mesajlar olur. Təbiət mövzusu da son zamanlar dəbdədir. Həmçinin uşaq otaqlarında da çox dəbə düşüb. Uşaqların sevdiyi cizgi film qəhrəmanları, xırda işlərində öz çətinlikləri var. Amma böyük olan zaman biraz miqyası doğru ölçmək, işığı, kölgəni tutmaq biraz çətin olur. Amma çalışırıq ki, öhdəsindən gələk. Müxtəlif məkanlarda divarlara göz oxşayan rəsimlərlə və al-əlvan boyalarla rəng qatan rəssamımız təkcə bununla kifayətlənmir. Xoşlayıram boş butulkaların üzərinə şəkillər çəkməyi və ya yenidən tullantılardan incə sənətə deyə bir axın var. Misal üçün, bir balmıçıqadır, onu bir dipçəyə çevirmək olar, plastik qabların qələm qabıya və s. kimi qablara çevrilməsi mənim marağımdadır. Əl işləri əsasən divarlarda olduğu üçün əsərlərinin şəkillərini adətən sosial şəbəkələrdə, şəxsi hesablarında nümayiş etdirdiyini deyən Yəmən bir çox mükafatlara da layiq görüldüyünü vurguladı. Gənc rəssamın öz təcrübəsindən irəli gələrək bu peşəyə həvəsi olanlara da sözü var. Rəssamlığa həvəsi olub da başlamağa çətinlik çəkən və ya risk etməyən gənclərə mi deyim, hətta gənc olmayanlara tövsiyəm odur ki, həqiqətən heç vaxt gec deyil başlamaq. Bütün yaşda istədiyiniz arzuya, sənətə başlaya bilərsiniz və burada mütləq uğur qazanacaqsınız.